Hadisə Şəki Baş Göynük avtomobil yolunun aşağı Göynük kəndindən keçən hissəsində baş verib. Belə ki, Mercedes Vito markalı mikroavtobusla Mercedes markalı minik avtomobili toqquşub. İlkin məlumata görə minik avtomobilində olan 3 nəfər xəsarət alıb. Yaralılar Şəki rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Məlumata görə qəzaya mikroavtobusun qarşısına inəyin çıxması səbəb olub. Faktla bağlı araşdırma aparılır.